Salam, bugün olan əsas xəbərləri dinləyirsiniz. Azərbaycan Prezidenti İlham Əliyev ABŞ Prezidenti Barack Obama'ya Birləşmiş Ştatların Milli Bayramı Müstəqillik Günü münasibəti ilə təbrik ünvanlayıb. Təbrikdə deyilir ki, hər iki ölkə arasında münasibətlər bugün hər tərəfli inkişaf yolundadır. Bir sıra sahələrdə ölkələrimizin sıx və qarşılıqlı faydalı əməkdaşlığı iki tərəfli münasibətlərimizi strateji tərəfdaşlıq səviyyəsinə yüksəldib. Biz Ermənistanın Azərbaycana qarşı ərazi iddiaları nəticəsində yaranmış Dağlıq Qarabağ münaqişəsindən son qoyulmasını, işğal olunmuş torpaqlarımızın azad edilməsi, qaçqın və məcburi köçkün vəziyyətinə düşmüş 1 milyondan çox soydaşımızın öz doğma yurd yuvasına qayıtması üçün ATƏT-in Minsk qrupunun həmsədri kimi ABŞ-ın və şəxsən siz cənab prezidentin səylərinizin tezliklə nəticə verəcəyinə böyük ümidlər bəsləyirik. Statın sonu. Tiflisdə ATƏT-in Parlament Assambleyasının Demokratiya, İnsan Hüquqları və Humanitar Məsələlər Komitəsinin iclası keçirilib. İclasda ATƏT regionda demokratiyanın inkişafı, insan haqlarının durumu, humanitar vəziyyət və komitənin yekun qətnaməsinin layihəsi müzakirə olunub. Azərbaycan nümayəndə heyətinin üzvü Milli Məclisin deputatı Ülviyə Ağayeva deyib ki, zorakılıq və diskriminasiya hərəkətlərini dini və milli mənsubiyyətə ayırmaq düzgün deyil və bu yeni problemlərin yaranmasına səbəb ola bilər. Azərbaycanlı deputatın təklifi komitə üzvləri tərəfindən də dəstəklənib. Müzakirələrdən sonra Ermənistan tərəfinin təklifi qəbul olunmayıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Sərnişin Daşımaları Departamentinin kollektivi Ramazan bayramında gücləndirilmiş iş rejimində işləyir. Qurumun mətbuat katibi Nadir Əzməmmədovun verdiyi məlumata görə bayram günlərində sərnişin sıxlığının artması ilə əlaqədar ölkə daxilində hərəkət edən sərnişin qatarlarına hər gün 10-15 bəzən də 20 ədəd əlavə vaqonun qoşulması təmin olunur. Sərnişin qatarlarına bilet satışı 10 gün qabaqcadan, əlavə vaqonlara isə bilet satışı həmin vaqon qatara qoşulduğu gün həyata keçirilir.